Sosiallaşma beyni qocalmağa qoymur. Yaşlandıqca insanların ünsiyyət çevrəsi azalır və bununla da beyin daralır və qocalır. Daha fərdiləşdirilmiş, proqnozlaşdırıcı və profilaktik səhiyyə modellərinə doğru irəlilədikcə, süni intellektin və çoxsaylı məlumatların bir məcrada toplanıb dəyərləndirilməsi ilə erkən diaqnoz səhiyyənin bütün sahələrində kritik əhəmiyyət kəsb edir. Beynimizin necə qocaldığını qiymətləndirən və onların tənəzzülünü təxmin edən kompüterlər Cənubi Kaliforniya Universitetində təcrübələrdə istifadə edilir. Universitetin Gerontologiya və Hesablama Biologiyasının dosenti Andrey İrimiya bildirir ki, 15 min beyindən alınan MRT cavablarından və süni intellektin gücündən istifadə edərək həm sağlam qocalan, həm də demans kimi xəstəlik prosesi olan beyinlərin trayektoriyasını anlamaq üçün məhz bu kompüterlərdən istifadə olunur. Süni intellekt proqramları daxil edilən məlumatları nəzərdən keçirdikdən sonra sağlam qocalan beyinlərin daha çox ünsiyyətdə olan insanlardan ibarət olduğunu göstərir. Artıq özəl şirkətlər bu süni intellekt texnologiyasını kommersiyalaşdırmağa başlayır. Bu kompüterləri dünyanın müxtəlif klinikalarına təklif edir. Artıq biz xəstənin beynində nə baş verdiyini dəqiq anlaya bilirik. Süni intellekt problemləri bizə aydın mənzərə kimi təqdim edir, deyə mütəxəssislər fəxrlə vurğulayır.